Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Səs, görüntü əla. Bu gün sizlerle növbəti sınağımızın izahına baxacağam. Vaxt itirmədən başlayaq. Suallarımızın izahına. İlk sualımız məllimlər 21-ci sualdır. 7 ədədin ədəd ortası 40-dır. 7-ni 40-a vursam bu ədətlərin cəmi olacaq 280. Davam edirəm. 3 ədədin ədəd ortası 30-dur. 3-ü 30-a vursam bu ədədlərin cəmi olacaq 90. Bütün ədədlərin ədədi ortası soruşulur deyə 280-in üzərinə 90 gələcəksən, böləcəksən ümumi saya, yəni ona. Bu ədəcəy 37 C variantı bizim doğru cavabımızdır. Bu bizim 21-ci sualımızdır. Növbəti sualımız 22-ci sualdır, müəllimlər. 22-ci sualda bizdən nə soruşulur? Baxın 22-ci suala. 22-ci sualda səndən soruşuram nəyi? Sinifə 6 qız gəlsə, qızların sayı. Bura yazıram oğlan, bura yazıram qız. 6 qız gəlsə qızların sayı oğlanların sayının 2 misli olar. Oğlana x desəm, qızlar olacaq 2x. Bu nə vaxt baş verir? 6 dənə qız gələndə. 6 dən qız gəlibmi? Xeyr, gəlməyib. Deməli 6 çıxacaqsan. Qızların sayı 2x - 6, oğlanların sayı x-dir. Davam edə, müəllimlər. Sinifdən bu məsələnin birinci hissəsi. Bura yazıram x, bura yazıram 2x - 6. Daha sonra sənə deyirəm ki, sinifdən 2 oğlan çıxdıqda oğlanların sayı 2 nəfər azalır qızların sayı olduğu kimi qalır. Yəni oğlanların sayından 2 çıxırsan 2 oğlan çıxdıqda qızların sayı oğlanların sayından 4 vahid çox olur. Yəni oğlanların üstünə 4 gəlsən qızların sayı edəcək. Buradan x = 8. X isə 8 tapdıq. Aparıb yerinə yazsaq oğlanların sayı 8, qızların sayı 10-dur. Sinifdə neçə şagird var? Sinifdə 18 dənə şagird var. Bir dənə də baxım suala müəllimlər görək bizdən nə soruşur. Deməli aha, bəli. Bizdən ümumi şagird sayı soruşurdu. Cavab 18, da variantı doğru cavabdır. Növbəti sualımız 23-cü sualdır. 3-ə bölünən 23. 3-ə bölünən Və rəqəmləri müxtəlif olan 3 müxtəlif 4 rəqəmli ədədin cəmi ən çox neçə olar? 3 cəbr onu rəqəmləri müxtəlif ən böyük 4 rəqəmli hansıdır? 987 hal-hazırda cəm 24-dür. Bura 6 yaza bilərəm. Bu birsə olacaq çünki 3-ə bölünmə əlaməti rəqəmləri cəmi bölünürsə və ya ədədsə tam bölünmüş olur. Bura yazıram 9873. Bura yazıram 9870. Bunların cəmi üç müxtəlif ədəd dediyinə görə bu formada yazdıq. Bura yazıram 9. 1 yazıram 2 yadda. 24 2-də 26, 6 yazıram 2 yadda. 29619. 23-cü sual doğru cavab B variantıdır. Növbəti sualımız 24-dür, müəllimlər. 12 metr üzərinə gəlinsin 34 desimetr bərabərdir x millimetr. Məlli yadında saxla. 1 metrimiz nəyə bərabərdir? 1000 millimetrdir. 1 desimetrimiz 100 millimetrdir. 12 metr deyir. 12-ni vuracaqsan 1000-ə üzərinə gəlinsin. 34 desimetrdir. 34-ü vuracaqsan 100-ə. Bu da bərabərdir 12000 üzərinə gəlir 3400. Bu da bərabərdir 15400. Doğru cavabımız B variantıdır. Növbəti sualımız 25-ci sualdır. 25-ci sualda bizdən nə soruşur? Düzbucaqlının uzunluğu 8 sm, eni isə kvadratın tərəfinə bərabərdir. Bir dənə düzbucaqlı çəkirsən, bir dənə kvadrat çəkirsən. Uzunluğu 8-dir, kvadratın tərəfi x-dir. Kvadratın perimetri düzbucaqlının perimetrindən, kvadratın perimetri 4*x-dir. Düzbucaqlının perimetri isə 2*x+8-dir. Kvadratın perimetri düzbucaqlının perimetrindən 14 sm çoxdur. 2x üzerine gel 16 üzerine gel 14. Beraberdi 4x. 2x 30'du. x 15'ti. x 15 tapacaksan kvadratın tarafı 15'e beraberdi. Doğru cevabımız B varyantıdır müəllim. nöbeti sualımız 26'dı. 26. sualda sana değilir ki, sevda ve bacısıdır. Buraya hazırsan sevda. bura yazırsam bacısı. Sevda anadan olanda bacısı ilə qardaşının yaşları nisbəti. Gəl necə yazaq. Bura yazıram Sevda, bura yazıram bacı, bura yazıram qardaş. Sevda anadan olanda bacısı və qardaşının nisbəti 1/2 idisə, bacıya x, qardaşa x deyirəm. Sevdanın anadan olanda belədir, yəni Sevdanın 0 yaşı olanda. Sevda 7 yaşına gələndə Sevda'nın yaşı 7 yaş arttı. Bazısının yaşı da, kardeşinin yaşı da 7 yaş artacak. Özü, kardeşi ve bazısının zemi 30 olacak. 3x üzerine 21 30'du. 3x 9'du. E x 3'e beraberdir. x'i 3 tatlım. Aparıp yerine yazsak müellimler. Pədicəsinin üç qardaşının 6 yaşı var. Qardaşının Sevdadan neçə yaş böyük olduğunu tapın. Qardaşın 6 yaş olanda Sevdanın 0 yaşı var idisə, 6dan 0 çıxacaqsan 6 yaş böyükdür. 26-cı sualda D variantı bizim doğru cavabdır. Növbəti sualımız 27-ci sualdır. 27-ci suala bax Düz yolun hər iki tərəfinə eyni məsafə ilə 56 dənə ağac əkildi. 56 ağac əkilibsə iki tərəfəcə, 56-nı 2-yə böləcəksən. Yolun bir tərəfinə 28 ağac əkilib. Nəlim. İndi mənə qulaq as. 4-cü ağacla 11-ci ağac arasındakı məsafə. 4-cü ağac ilə 11-ci ağac arasında 11 - 4 7 dənə ara var. 14 metrdirsə, 14-ü 7-yə böləcəksən, hər ara 2 metrdir. 28 ağac arasında 28-dən 1 çıxacaqsan, 27 ara var. Hər ara 2 metr olduğuna görə yolun uzunluğu 54 metr olacaq. Bu bizim 27-ci sualımızdır. Növbəti sual 28-dir. Azer bir işi 12 güne, Resul ise 6 güne bitirir. 12'de bir üzer neceal 6 da bir beraberdı bir bölze. 12'ye ve 6'ya bölünene dediğimiz ele 12'nin özüdü. 12'de bir üzer neceal 2 beraberdı bir bölze. 3 vurulsun zede 12'di, ze dörde beraberdı. İkisi birlikte bu işini 6 güne bitirer, 4 güne. Y variantı bizim doğru zav. Növbəti sualımız 29-dur, müəllimlər. Saat 15:10-da ANTG-sindən sürətə havlı olan motosikletçi yola düşdü. Sürəti 50 olan motosikletçi yola düşdü. Əla. E 2 saat sonra onun ardınca həmin istiqamətində sürəti 50'de 2 saat ne kadar yol gedir? 100 km yol gedir. Buraya yazılan 100. Sürəti 50 olan buradadır. Bunun arkasında sürəti 80 olan yola düşür. Düsturumuza esasen hemen günü saat 20.00'da hiç şey ya belə yazmayaq ay müəllim. Gel belə yazmayaq. Saat 15.00'da yola düşür. 15.00'dan 20.00 arasında ne kadar fark var? 5 saat fark var. 5 saatda sürəti 50-dirsə 250 kilometr yol gedər. Davam edirik. O birisi 2 saat sonra, yəni 17.00-da yola düşüb. 20.00-dan 17.00 çıxanda 3 saat edəcək. Onun sürəti 80-dir. Bu olacaq 240 kilometr. 250-dən çıxacaqsan nəyi? Çıxacaqsan 240-ı. 250 dən 240 çıxanda edəcək neçə edəcək 10 kilometr. 29 da doğru cavab E variantıdır. Növbəti sualımız 30-cu sualdır. Bütün rəqəmləri 30 hər birini 7 vahid artırsaq. Bizim neçə dənə rəqəmimiz var? 10 dənə. 0-dan 9-a qədər. 10 dənə rəqəm də hərəsini 7 vahid artırsaq 70 vahid artar. 30-cu sual doğru cavab C variantıdır. Növbəti sualımız 31-dir, müəllimlər. 31 3 qələm 2 dəftərdən 3 manat ucuz. 3 dəftər, bax müəllimlər, 3 dənə qələm 2 dəftərdən nə qədərdir, müəllimlər? 3 manat ucuzdur. Yəni 2 dəftərdən 3 çıxsan 3 dənə qələm edir. 3 dəftər Əla, belə 7 qələmdən 2 manat bahadır. Qələm neçə manatdır? Müəllimlər müxtəlif variantlarda yazmaq olar. Buradan sən qələmi də tapa bilərsən, dəftəri də. Gəl ümumiyyətlə tənliyi belə yazmayaq. 3 qələm 2 dəftərdən 3 manat uzusdursa, 2 dəftərdən 3 qələm çıxanda 2 manat 3 manat edir. 3 dəftər 7 qələmdən 2 manat bahadsa, 3 dəftərdən 7 qələm çıxanda 2 manat edəcək. Sistem tənliyimizi bax belə quraq. Bizdən qələmi soruşursa dəftərləri ləğv edək. Dəftərlərin əmsalı bura 2, bura 3-dür. Yuxarını 3-ə, aşağıını 2-yə vursan 6 dəftər - 9 qələm bərabərdir 9. 6 dəftər - 14 qələm bərabərdir 4. Yuxarıdakından aşağıdakını çıxsaq 5 qələm bərabərdir 5 olacaq. Bir gələm 1-ə bərabər olmuş olacaq. Yəni gələm 1 manatdır. 31-ci sualda doğru cavab C variantıdır, müəllim. Buradan dəftərlər gedir. Mənfi -9 qələmlə çıxacaqsan -14 qələmi bu olacaq mənfi -9 qələm üzərinə gəl 14 qələm. Bunun da cavabı 5 qələm etmiş olacaq. Növbəti sualımız 32-dir, müəllimlər. Bir qutuda 10 qırmızı, 5 mavi, 8 yaşıl top var. Qutuların cərsinə baxmadan ən azı neçə top çıxarmaq lazımdır ki, mütləq 3 qırmızı top çıxarılmış olsun. 3 qırmızı deyirsə, qırmızını dairəyə al, digərlərini topla. 5, 8 3 dənə qırmızını düzərnə üstə yerəcəksən. Bunların cəmi nəyə bərabərdir? Bunların cəmi 16-ya bərabərdir. C variant 32-də doğru cavabdır. Növbəti sualımız 33-dür. 5 bloklu, 8 mərtəbəli hər bloqunun hər mərtəbəsində 3 mənzil var. 8 mərtəbəli də 8-in 3-ə vurursan, tapırsan ki, bir blokda 24 dənə mənzil var. 78-i böləcəksən 24-ə. 3 dəfə 24 72 qalıq qalacaq 2. Bu deməkdir ki, 3 bloka düşür, 6 dənə mənzil də 4-cü blokda, 3 blok tam olaraq dolur, 6 dənə mənzil 4-cü bloka düşür. Səndən soruşsam ki, neçənci blokda? Cavab 4-cü blok. Amma səndən başqa bir şey soruşuram. Sənə deyirəm ki, 78-ci mənzil hansı mərtəbiyə düşür? 6-nı böləcəksən. Hər mərtəbədə 3 mənzil var 3-ə. 2 dəfə 3 6, 6 budur. Qalıq qalmırsa, deməli müəllimlər ikinci mərtəbəyə düşmüş olacaq. 33-cü sualda doğru cavab B variantıdır. Növbəti sualımız 34-dür, müəllimlər. Uzunluğu 2 kilometr, eni 10 metr olan beton sahə tökülməlidir. Bu formada verililib. Uzunluğu 2 km. Buraya yazıram 2000 metr. Eni 10 metrdi. Buraya yazıram 10. Bir beton taşıyan. Mellim gel bunun sahesini tapsak. Bunun sahesi 10 vurulsun 2000. Bunun sahesi 20000 kvadrat metrdi. Bir dana maşın 400 kvadrat metr tutur. Bəs yaxşı. Yəni bir reysə 400 kvadrat metr getirir. Neçə reysə bilmirəm x tane 20 min getirer. Tenasüple yazsa 400 vurulsun x beraber 20 min. x beraber de müellimler neyse x beraberdi 50 en 10 metri uzunluğu 2000 metrede 20 mini bölende 204'e bölende elde edecek. Bu maşın neseri hissetmelidir. Doğru yazdınız mı, müəllimlər? Hər reisdə 400 kvadrat metr daşıyır. Bura qədər əla. X-i tapacaqsan əli. Bu sahəni betonlamaq üçün bu maşın neçə reis etməlidir? Cavabımız nə olacaq, müəllimlər? cevabımız 50 olmuş olacak Davam edə, müəllimlər, növbəti sualımıza. Bu sualda doğru cavab C variantını həll edir, müəllimlər, cavab əlidir. Növbəti sualımıza bax. Növbəti sualımızda bizdən nə soruşur, müəllim? Növbəti sual 35-dir. Mürəkkəb tənliyinə bağlı bir sualdır. 154 - 240 / 10 Vurulsun. İçi tam onda 5. Minus 5. Vurulsun 2. Vurulsun 3. Üzerine gelinsin 20. Bölünsün 10. Beraberdir sual. Mellihim. 13 tam onda 5'e vuran da netel yiğit 25'edir. 25'den 5 sıkan da ne edil? 20'dir. 240'ı 20'ye bölen de ne edil? 12'dir. 12'ni 2'ye vuran da Nə edəcək? 24 edəcək. 24-ü 3-ə vuranda nə edəcək? 72 edəcək. 154-dən 72 çıxanda nə edəcək müəllimlər? 82 70 olacaq. Bura yazıram 82. 82-nin üstünə Bir dəqiqə. Aha. Bir de gemellimler tezlerinden sualı qeyd edim. Direkt diqqətimizdən nəsə ki. Deməli, 2 dənə mötərzə 154 154 minus 240 bölünsün. 10 vurulsun 2 tam onda 5. Minus 5 vurulsun 2 vurulsun 3. Üzerine gelinsin 20 bölünsün 10 beraberdir sual. 10'u 2 tam onda 5'e vuran da müəllimler edəcək nesə burada mühtəzə problemi var çox şuman ki bu problema görə gəl bu mühtəzənin birini silək bu problema görə bu sualda problem yaranacaq 10'u 2 tam onda 5'e vuran da edəcək 25 25'dən 5 çıxanda edəcək nesə 20 240'ı 20'ye böləndə müəllim 240'ı 20'ye böləndə edəcək neçə edəcək 12 12 ni 2 ya vuranda edəcək neçə 12 ni 2 ya vuranda edəcək 24 24 ü 3'e vuranda edəcək 72 154 dən 72 çıxanda edəcək 82 82 nin üstünə müəllimlər 82 nin üstünə 20 gələndə edəcək 102 bölünsün 10 bu da bərabərdir 10.270 olacaq, amma burada suallı ümumi problem var, müəllimlər, orada mötərizə səhfi verilib. Mötərizənin biri artıqdır. 35-dən sonra növbəti sualımız 30 36-cı suala bax. Virus da 6 gündə 15 ədəd köynək tikir. 6 günə 15 dənəsini tikirsə, 1 gün 15 böl 6 qədər hazırlayır. Şagird isə 10 dənə köynək tikə bilirsə, onu 3'e bölsen bir hazırladığını tapacaksan. Vurulsun x beraberdi 140. 6'da 15 üzerine gelinsin 20 vurulsun x beraberdi 140. x beraberdi 140 vurulsun. 35'de 6. Bu beraberdi neticeye bu beraberdi 24. Demeli cevap neydi? Cevap 24'tü. D bizim doğru cevap iş meselesinde bu tip sual yeter kadar işlemişik. Növbəti sualımız 37'dir. Et pişirildikde öz seçsinin dörtte birini itirir. Her birinde 30 gram pişmiş et olan 7 tane kap koyraş hazırlama için. 7 kap da her 30 gramdırsa bu 210 gramdı. Mellimler buraya hazırlam itir, buraya hazırlam kalır. Dörtte birini itirirse 4də 3 hissəsi qalır. İndi mənə qalaqası 210 qramı qalıb. Yəni 4də 3 hissəsi 210 olan ədədi tap. 210 * 3də 4 bu bərabərdir 280. Deməli müəllimlər nə qədər götürməlisən? 280 qram çiyət götürmək lazımdır ki, bu bişəndə belə deyək ki, 210 qram qalsın. Doğru cavab D variantıdır. Növbəti sualımız 38-dir, müəllim. 38-də bizdən nə soruşulur? Aşağıdakı fikirlərdən doğru olanı seçin. Müəllim, bax bu cədvəli sən əzbərdən bilməlisən. Kvadrat çəkirsən, düzbucaqlı çəkirsən, paralelqram çəkirsən və romb çəkirsən. Kvadrat həm düzbucaqlıdır, həm paralelqramdır, həm rombdur. Düz buzaklı hem de palyagramdı. Romp hem de palyagramdı. Şimdi mene gula A A'da değilir ki düz buzaklı palyagramdı. Bu doğrudur. B'de değilir ki kvadrat düz buzaklıdır. Doğrudur. Z'de değilir ki kvadrat romptur. Doğrudur. D'de değilir ki palyagram romptur. Səhvdir. Romp palyagramdır. Y'de değilir ki kvadrat doğrudu. Doğrudur. Bizden sefi soruşur. Doğru olmayan D variantıdır. Növbəti sualımız 39-dur, məyllilər. 39-cu suala bax, bizdən nə soruşur? 72 metr uzunluqlu dəkliyi 12 metrlik parçalara ayırmaq üçün 72 metrlik dəkliyi 12 metrlik parçalara ayırırsansa, 6 dənə hissə edir. 6 dənə hissə varsa, 5 dənə kəsim var. 5 kəsim Müəllimlər nə qədər vaxt gedir? 30 dəqiqə. Bunu 4 metrlik hissələrə ayırmaq üçün 72-ni 4-ə böləcəksən. Böləcək 18 hissə. 18 hissə varsa 17 dənə kəsim var. 17 kəsim nə qədərdir? x-dir. Tənasıplıqla yazsam 5 * x = 17 * 30. x = neçəyə? 102-yə. A bir de göğü alınan bir parça değeri alınan bir parça değeri bize bak dikkat de o yeniden yazacağım 72'yi 12'ye böldüğün 6 tane hisse var bu değeri beş tane kesim 5 kesim 30 diye geldi. bir tane parça alınan bir tane parça 12 metredir bunu 4 metrelik hisselere ayıran da 3 tane hisse edir. 3 tane hisse varsa iki tane kesim var çiçəsmə nə qədər vaxt gediriks. Tənasıblıqla yazsan 5v x = 2v 30 x-i tapacaqsan 12. 39-cu sualda b variantı bizim doğru cavabdır. Növbəti sualımız 40-cı sualdır. 40-cı suala bax müəllim. 40-da səndən nə soruşur? 60.127 ədədində 2 rəqəminin mərtəbə vahidi təklik onluq 2 rəqəminin mərtəbə vahidi desə cavab 10-dur. 2 rəqəminin mərtəbə qiyməti desə cavab 2-dir. Onluqlar mərtəbəsinin mərtəbə vahidlərinin sayı desə cavab 2-dir. Burada 2 rəqəminin mərtəbə vahidi deyil, deyə 40-cı sualda cavab 10 olacaq. Yəni D variantı bizim doğru cavabdır. Ümid edirəm aydındır müəllimlər. Bu gün biz sizlərlə növbəti sınağımızın izahına baxdıq. Hələlik Allah amanında. Növbəti belə deyək ki, sınaqlarda görüşənə qədər. Hələlik müəllimlər.